Gəncə sakini Sübhan Hacıyev bir ildən çoxdur ki, evsiz qalıb. Şikayətçinin sözlərinə görə, ona məxsus olan torpaq sahəsi və ev əlindən alınaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədovun oğlu Sübhan Məmmədova verilib. Zulmən alındı 2018-ci ilin fevral ayının 12-sində Mustafa Muharrəf tərəfindən bir də Süleymanov Nərman Azər Avtomobil Yollar Təmirinin Gəncədə olan nümayəndəsi. Əlimdən zorla alındı, hədiyyə verilibdir. Azərbaycan Avtomobil Yollar Təmirinin sədri Salih Məmmədovun oğlu Sübhan Məmmədova. Mən keçən çəkilişimdə qatdım, dedim ki, mən burada üzə gəldim, girdim özümə mürşid dişməyə. Dünən ki, bir gündə mən özümə fundament burada qazırdım, özümə öz köhnə mülkümdə təzdən ev tikəm. Polis idarəsinin bütün işçi heyəti üstümə elə töküldü ki, valla Allah haqqı, bəlkə də ermənilərin üstünə o dərəcədə getməzdilər. Əllərində ta bizə dənə topları, tüfəhləri yox idi mənim üstümə, elə hücuma keçdilər. Mən buradan üzümü tutub, məni apardılar polis idarəsinə, polis rəisinin yanına. Polis rəisi mal qadir deyir ki, sən bir də həmən ünvanının adını çəksən, səni həbs eləyəcəyik. Və yaxud da orada daşı daş üstünə qoysan, orada səni gəlib həbs eləyəcəyik. Məni hansı bir əsasdə mən həbs olunuram, hansı bir sənətlə, mülkü gedən də mən, həbs olunan da mən. Bu hansı bir dövrandır ki, mülküm də geçsin, həbs olunan da mən. Bu məmurlar hara baxır, nəyə baxır? Bir belə külfəti bizi saldılar küçələrə, düzlərə. Hansı bir məqsədlə bu ünvan gedibdir? Bir nəfər çağırıb məndən soruşmur, maraqlanmır. Mənim bu ünvanım getməyə, Əziz Əliyev adını küçə başdan ayağa asfaltlandı, 10 pul əvəzində mənim yerim götürüldü, verildi. Salih Məmmədovun oğlu Sübhan Məmmədova. Düzdür, mən Salih Məmmədovun qəbulunda oldum. Hansı məqsədlə doldum, Salih Məmmədov? Hamı sizə çox tərif deyirdim. Deyirdi, get qəbuluna gir, ya sən mülkünü qaytaracaqdır özünə. Ya sizin 5-5-inizə də o hər cürə şərait yaradacaqdır. Mən o məqsədlə gəldim, girdim sizin yanınıza. Düzdür, çox sağ olun. Məni yüksək səviyyədə siz qarşıladınız. Sizin bir dənə mən burada sizin nümayəndələrə dedim. Dedim 54 sotdur. 22 sotunu mən hədiyyə verirəm Sübhan Məmmədova. Biz siz hansı hərəkətinizə görə? Siz durduğunuz kabinetdə məni kabinetin ağzına kimi ötürdünüz böyük məmnuniyyətlə. Çox sağ olun. Həmən addımınıza görə mən də 22 sotu hədiyə elədim, dedim hədiyə eləyirəm. 32 sotda heç olmasa biz 5 uşağımız olsun. Çöllərdə qalmışıq. İndi bu hansı zamaniyyədir? Bu nədir ki, axı, mənim öz mülküm də gedə, tutulan da mənim. Mən düzdür, yarım saat ərzində, bir saat ərzində mən bilirəm, mən həbs olunacam. Bu millət vəkilləri hara baxır? Milli məclis hara baxır? Milli məclis deyəndə 90%-ni nəzərdə tuturam. O milli məclis deyək, o bir dənə dramadır. Biletlər də çox bahadır, millət. Biletləri çox bahadır, Allah haqqı. O qanana kinosunda var, deyir, cığılışacaqlar yelə inteligentlər. Kəllə dolu, cib boş. Bunlar da tərsinədir. Cib doludur, kəllə boşdur. Allah haqqı deyirəm, bu oturanların, məmurların 90% elədir. Cibləri doludur, kəllələri boşdur. İnanmışsınız? Açıq deyim, hansı bir millət vəkili ki, çıxa ekran qarşısında rum rəqəmini bilməyə, qayda deyə XXX birinci əsir. Bu nədir? Bu mənim hansı hüquqlarımı qoruyacaq? Nəyə görə heç bir tərəfdən bana bir səs soraq yoxdur? Nədir? Bu ölkənin vətəndaşı deyiləm mən. Dünən ki, bu gündə deyirəm, palatqamı küçədə quracam, polislə qadir deyək, gəlib oradan da dağdaşıq. Deyirəm, onda bana bir əlas qırım. Hansı bir zamanədə axı bu? Nədir bu? Dözləsi dərddir mi dözə? Mənim başıma gələn o sizin başınıza gəlsə nədir dözərsiniz? Hansı biriniz dözər axı? Allah haqqı qapınız açıq olsa, gəl küçədən keçib mən sizin məhlənizə baxası olsam Quran haqqı məni tutarsınız. Azərbaycan dünkü bir gündə elə bir gündür ki, oturmalar bir siz nədən ötər idi? Haqqını tələb eləyənlərdən ötər idi. Kim ki haqqını tələb eləyir, sözün düzünü deyir, götürüb soxurlar içəri, ya gəlib başına bir güllə qoyurlar, deyirlər təxribat törədirdi. Hansı təxribatı mən törədim? Mən bir adam ki, küçədə qalır. Təxribat törətməyə onun hansı bir şey var? Bu dərəcədə bir belə haqsızlıq, insafçılıq olmaz. Mən yenə deyirəm, ölümümdən qorxmuram, nə tutulmağımdan qorxmuram. Məndən ötəri şərəfdir. Qoysan tutulmağından qorxsun ki, onun içərdə tüstağı var. Mənim də şükür Allaha, nə tüstağım var, nə bir şeyim var. Bunu Nərman müəllim, sənin özün də yaxşı bilirsən. Ölümündən də qorxsun ki, ölümündən. O insan qorxsun ki, ölümündən qorxan bir insan, o kafirdir, insan deyil o. Bir bu dərəcədə olmaz da, bu yer belə olmaz da, nə qədər olaraq, insan nə qədər küçələrdə qalaraq.
Axı dərdimi kimə deyim axı? Dəfələrlə ta prezident aparatı qalmayıb, Milli Məclis qalmayıb. Nə dediniz ondan da razılaşdım, heç biri də ortalıqda olmadı. Bir də mən burdan düz deyə üzümü tuturam, mənim avrım var, həyəm var, mərfətim var, qanacağım var. Qabaqca mən bu ekrandan həməşə qaçırdım, indi öcən zəhli elədiniz məndə. Çox sağ olun ki, şov biznesə qoşdunuz. Üçün YouTube-da Rüyadan, Aygündən, Nadirdən çox mən yayılıram. Bizi tərəfdən bir dəstək də yoxdur. Uca, tabi bir belə haqsızlığa tabi nə qədər ola, tutmusunuz, öldürmüsünüz, gəlin tutun da, öldürün də. Ma ölüm tutulmaq bundan üstündür.